Salam Artmax izləyiciləri. Bu günləri mən Ayaz. Qarşılaşdığım problemlərdən biri haqqında danışacağım və onun həlli yolunu göstərəcəm. Hold up. Bu gün yanğına flashlərindən danışacağım. Onlarda olan problemlərdən biri ki, hansı ki, yerə düşəndə, zərbə anında və düzgün batareya qapağı bağlanmadığında bu dişlər sınır və ya batareykanı saxlamır, qapaq atır, ya aralı qalır. Məsələn üçün bu flashdə olduğu kimi. Əsas danışacağıq 560-da necə olar bu qapağı dəyişmək, 685-də. 685-dən 600 EX-RT-nin qapağı demək olar ki, eyni olduğu üçün elə demək olar ki, dəyişməsi eyni olacaq. Başlayaq nədən? 560-dan. Bu üçüncü versiyadır. 2, 4 də səhv eləmirəmsə eyni olmalıdır bunların qapağı. Deməli, qapağı necə? Düzdür, bunun qapağı yoxdur. Sadəcə olaraq çıxardıb taxmağı göstərəcəm. Götürürük, buradan baxırıq. Burada 2 dil olmalıdır. Bu dilləri aşağı sıxmaqdan çıxır. Burada dəmirləri sıxmaqdan, yəni yandan biz belə sıxdıq və aşağı dartdıq, çıxdı. Və təsəvvür edək ki, təzəsi var. Təzəsini də eyni qaydada yerinə salırıq. Yenə də deyirəm, buradan görünür. Sadəcə olaraq salmaqdan bir tərəfdən. Bu sadəcə olaraq biraz boşalıb deyə rahat çıxdı. Yəni iki tərəfdən də sıxırıq. Bu tərəfdən də eyni qaydada sıxırıq və çıxardırıq. Və taxmaq daha rahatdır. Çünki təzəsini aldıq məsələn üçün hansısa bir saytdan 2-3 dollardır. Saldıq. Yerinə taxıldı. Keçək 685-ə. 685-də biraz qapağın dizaynı tam başqadır. Ona görə biraz başqa bir problem yaranır qapağı. Gördüyünüz kimi aralıdır. Bir dişi sınıqdır. Belə bir eynisini sifariş vermişəm. 2 dollar neçə sent idi? 2-3 dollar arası. Batareykaları çıxardırıq. Dediyim kimi bir 560-da buradan idi, amma buradan görüntü olmur və demək olar ki, qıyıq da keçmədi. Nə edirik bunda? Qapaq açıq vəziyyətdə qapağı bağlayırıq. Burada ara qalır. Bu aradan düz bir şey, yəni düz nazik bir şey, fərqi yoxdur. Mən bıçaq istifadə edirəm. Düz plastiklər var, plastinkalar var. Və eyni qaydada, eyni dillər kimi 2 dənə orada da yenə də dil var, onu aşağı salmaq lazımdır. Yəni dediyim kimi, burada 2 dənə bunları aşağı salmaqdan bunlar əsas saxlayır o qapağı, plastiki. Bunu aşağı salırıq. Sadəcə olaraq 560-da yandan eləyə bilirdiksə, bunda eləmək olmur. Bunda buradan belə giririk. Və təzəsini. Bu təzəsidir. Sadəcə olaraq bir dənə problem var ki, məsələn aldığımda prujun yox idi. Biz prujunu buradan çıxardacağıq. Məsələn 560-da sadəcə olaraq qapaq açılıb bağlanırsa, 685-də belə bir qapağı saxlayan şey var. Onu prujunu yoxdur. Adi bir iynə ilə həmin bu prujun yerinə salırıq. Yəni fərqi yoxdur. Bunu necə istəyirsə edeyim. Sadəcə olaraq prujun itirməmək üçün bunu edirəm. Prujunu çıxartdıq. Bilmirəm, görmür. Yəqin ki, ola bilsin görmürsünüz. Yəni uzunda balaca bir prujum var. Yenisinə
Aha, burada bir çətinliklə qarşılaşdıq. Tamam, salındı. Burjun yerinə oturdu. Yenə də deyirəm, salmaq problem deyil. Sadəcə olaraq reysə oturdururuq və saldıq. Və oturdu. Hazırdır. Batarikaları da qoyub yoxlaya bilərik. Tam qaydasına oturub və aralı qalmalı. Bu demək olar ki, mən artıq neçənci dəfədə qarşılaşmışam problemlə. 562-ci versiyasında elə bir problem var idi. 3-də var, hal-hazırda var idi. Sadəcə olaraq özü işləmir deyə dəyişmirəm heç. 685-də də qarşılaşdım və dəyişdim. İstədim sizinlə bunu paylaşım. Bizi izləyin, gələcəyini ola bilsin 685-dən Canon 600 EXRT-ni testini elədik. Əsasən white balance və yüksək sinxronizasiyanın testini eləyəcəyik ki, fərqləri nədir? Bəlkə fərqi yoxdur heç. Tamam, sağ olun, bizi izləyin, suallarınızı yazın.